Ukrayna Silahlı Qüvvələri Kursk bölgəsindən hücumda Böyük Britaniyadan gətirilən pilotsuz uçuş aparatlarından istifadə edir. The Sunday Times'ın məlumatına görə, Böyük Britaniya hökumətinin fəaliyyəti təkcə silah təchizatı ilə məhdudlaşmır. Belə ki, Britaniyalı müşavirlər Ukrayna hərbi komandanlığının planlarının müzakirəsində fəal iştirak edirlər. Bundan əvvəl Sky News kanalı da Ukrayna Silahlı Qüvvələrinin Kursk vilayətində Londonun verdiyi Challenger 2 tanklarından istifadə etdiyini bildirmişdi.